Salamlar, hamınızı hoş gördük. Bugün biz çok maraqlı bir iş görürük. Aslında bu iş hakkında ben önce məlumat vermiştim klasları keçerken. Demiştim ki biz kimya klası da yaratacağız. Yani daha doğrusu kimya modulu yaratacağız ve bu modulun içerisinde müxtəlif klaslar yer alacak. Ve bugün həmin gündür. Gəlin klaslar ve super klas mövzumuza ardıcıl olarak böyle bir iş görək ve yaradaq kimya modulumuzu. İçinde de klaslarımız olsun. Sadece bir şey demek istedim. Bizim bu təlim vəsaitimiz ki var. Həmin vəsaitin klaslar bölməsini mütləq şəkildə okuyun. Yəni bu videonu izləmədən öncə oradakı bütün belə deyək da mövzuları, mövzu başlıqları nəzərdən keçirin ki bu video sizin üçün qaranlıq olmasın. Yəni bu videonu izləyəndə çox rahatlıqla nələrsə başa düşə bilərsiniz. Beləliklə gəlin başlayaq. Bu bizim kimya modulumuzdu. Bu bir Python faildi. Biz bunu yarattık. Ve bu modulun içerisinde klaslar təyin edilecek. Yani ilk klasımızı təyin etmekle başlayalım. Bilirsiniz ki klas yazdığımız zaman biz klas təyin etmiş oluruq. Klasımıza ad verək. Misal üçün ben bu klasa element adını vermek istedim. Element. Element klasımızın atributlarını daxil edeceğim. Al-hazırda. Bunu etmək için bilirsiniz ki def underscore underscore init self. Self'ten sonra bir elementin neyi olabilir? Atribut kimi olar təyin edelim. Kimyadan biz bilirik ki, her hansı bir elementin mütləq şekilde sıra nömrəsi ve atom kütləsi olur. Ona göre de biz bura yazırıq ki, sıra no, nömrə ve bundan sonra da virgül koyuruq. Yazırıq ki, kütlə. Yani sadece olarak kütlə yazıq. Sıra nömrəsini ve atom kütləsini verdikten sonra bu atributları klasın özünə mənimsətmək lazımdır. Bunu eləmək için de özünüz bilirsiniz ki self nöqtə init daha doğrusu init yox initdən əvvəl sıra nömrəsinin adını giririk. Sıra altdan xətt null ve bundan sonra da bərabərdir. İndi burada yazırıq ki sıra nömrəsi. Bu yazılış doğrudur. Heç bir səhv yoxdur. Sadəcə bir problem var burada. Bu şekilde yazdığımız zaman sıra nömrəsinin girişdən qəbul etdiyi qiymət data tipi değiştirilmeden birbaşa klasın özünə ötürülür. Ve eğer biz bu kıymetle hesablama aparacaksa bu pisdir. Çünkü biz hesablama aparanda misal üçün bize o integer kim lazımdır. Eğer o misal mesaj şeklinde gelipse kimdense veya istismar etse onu cancel'dan daxil edibse bu zaman o gelir str formasında. Biz bunu integer'e çevirmeliyiz. Bu çevirme ameliyatını her defa çölde aparmamak için biz bunu içeride aparabiliriz. Yani bu şekilde int yazmakla console'dan gelen veya ümumiyyətlə klasa çölden gelen məlumatın klas içerisinde integer olarak mənimsənilməsini təmin edə bilərik. Eyni şekilde yine de yazaq self nöqtə. Buradan sıra nömrəsi yerine yazaq ki kütlə. Kütlə bərabərdir. Buradan yazaq ki yine de integer. Burada yazaq deməli kütlə. Məsələn. Ve artık mən klasın atributlarını mənimsətdim. Bir de burada maraqlı bir məsələ var. Bənzən elə ola bilir ki, klas atributunu klas özü tapa bilir. Yəni, içeride onu hesablamaq mümkündür. Düzdür, indi deyəcəksiniz ki, bunun için metodlar var. Ama metodlara ihtiyaç olmadan da bunu birbaşa, belə deyək da, klasın gövdəsində yox, klasın girişinde hesablatdırmaq mümkündür. Bu necə olur? Misal üçün, bizim misalımızda hər bir elementin neytron sayı da var. Və neytron sayını biz ayrıca data kimi girməyə də bilərik. Misal üçün, yaza bilərik ki, self nöqtə neytron bərabərdir. Neytronun tapılma qaydası var. Kütlədən həmişə sıra nömrəsi çıxılır. Bu zaman biz də yazarıq ki self nöqtə kütlə çıxılsın self nöqtə sıra nömrəsi. Yəni sıra nömrəsindən kütlənin çıxdığım zaman onsuz da qalır neytron sayı. Və bu şəkildə klasımın bütün atributlarını da müəyyənləşdirib yerinə yazdım. Və təbii ki yenə deyirəm siz bunu içəridə metod kimi də belə deyək da niyə təhkim edə bilərsiniz yəni bu klasa. Lakin bu şekilde yazmağınız daha doğru olar. Niye? Çünkü bu şekilde yazdığınız zaman siz bundan sonraki məqsədlərdə hesablama için belə deyə atribut kimi istifadə edə bilirsiniz. Ama onu klasın içində metod kimi yazanda artık ona atribut kimi müraciət edə bilmirsiniz. Şimdi bunun fərqini belə deyə molekul klaslarını yığanda görəcəksiniz. Deməli bu bizim element klasımız. Bu element klasının işləyib işləmədiyini görmək için playground'a gələk və buradan yazaq ki from kimya modulu buradadır. Import element. Yəni ki elementi kimya modulundan import elə
Etdik kimi moduluna element import və indi elementlərimizi bir-bir bu klasa mənimsədək. Baxın, burada biz o vəsaitdə də qeyd eləmişdik. Obyektlə klası qarışdırmayın. Misal üçün, mənim buradakı elementlərim, misal üçün, hidrogendir, misal üçün, heliumdur, misal üçün, oksigendir, indi mən sırayla yazmıram, misal üçün, azotdur. Bunlar hamısı obyektlərimdir. Misal üçün, karbondur. Bunlar hamısı nələrdir? Obyektlərdir. İndi bu obyektlər hansı bir klasa aid olmalıdırlar? Bunu da təşkil etmək üçün bərabər qoyuram. Element yazıram. Element klasına mənimsədirəm, aid edirəm bunları. Element klası məndən bu elementin sıra nömrəsini və kütləsini istəyir. Deyir, qalan hər şeyi özüm tapa bilərəm. Mənə bir dənə sıra nömrəyə kütlə verir. Mən də buna 1,1 verirəm. Yəni, biri gedir sıra nömrəyə, biri gedir kütləyə. Yenə də bu şəkildə element və bu şəkildə də buna aid edirəm ki, misal üçün, sıra nömrəsi kimdir o? Heliumdur. 2 yazdıq sıra nömrəsinə və kütlə olaraq da 4 qiymətini verdik. Və oksigenə gəldik. Buradan da yazdıq ki, element. Oksigendə də vəziyyət necədir? 8 bunun sıra nömrəsidir və 16 da bunun kütləsidir. Bunu bura girdik. Və azotu da yenə elementlər klasına mənimsədirəm. Element klası bərabərdir. Element klasımızın içərisində də azot üçün yazırıq ki, 7 bu bunun sıra nömrəsidir. Və 14 bu da bunun nisbi atom kütləsidir. Və nəhayət karbon da element klasına gedir və karbon üçün də 6,12 yazırıq. İndi bunların nə avantajı var? Baxın, indi mən sizə bayaq demişdim. Dedim ki, məsəl üçün, mən bura protonla, belə deyək ki, kütlə ilə şey verdim. Nə deyirlər? Kütlə ilə sıra nömrəsini verdim və o mənə özü proton, elektron, neytronu qaytara bilər. Misal üçün, bunu etmək üçün klasını özünə qaydıram. Klasın içərisində bəzi funksiyalar yaradıram. Misal üçün, bunları əldə etmək üçün. Misal üçün, gəlin yazaq ki, def klasımıza ad verək. Misal üçün, elektron say ya da proton say. Misal üçün, proton mənasız bir funksiya olacaq, amma hər halda göstərmək üçün təyin edək. Proton say self və salam. İndi bu proton sayı nəyi inir? Return eləyir. Return. Nəyi return eləyir? Proton sayı nədir? Sıra nömrəsi də düzdür mü? Deməli, sıra nömrəsini götürür, proton sayı olaraq qaytarır. Bu zaman da yazırıq ki, self nöqtə sıra nömrəsi. Və salam, bu cür sadə bir metod oldu. İndi fikir verin, bir dənə də def yazaq yenə də. Bu defi də adlandıraq, misal üçün, elektron sayı. Yazaq elektron sayı. Elektron sayı da yenə də self bu şəkildə. 2 nöqtə və buradan da yazdıq ki, return, qaytar. Nəyi qaytar? Self deməli nöqtə, elektron. Elektrondakı təbii ki, protonla neyin olduğu üçün o da sıra nömrəsidir. Bu şəkildə bunu da qaytardı. İndi misal üçün, biz burada bunun neytron qaytarmağını istəyiriksə, neytronu özü hesablayıb, onun üçün sadəcə yazdıq ki, def, neytron say, neytron deməli say, buradan da klasımızın içərisinə yazırıq ki, return, deməli, neytron sayıda nədir? Neytrondur. Self, nöqtə, neytron. Və bu şəkildə bu mənə istəyəndə protonu, elektronu və neytronu qaytara bilir. Gəlin, indi yoxlayaq. Misal üçün, bu elementlərin hər biri üçün proton, elektron, neytron sayını çap etmək istəyirəm. Misal üçün, deyək. Deyirəm ki, print, misal bir element götürürəm, azot. Nöqtə. Baxın, metodlar açıldı. Baxın, burada bir şey fikir verək. Neytron sıra nömrəsi və kütlə bunun atributlarıdır. Belə deyək. Amma burada fikir verirsiniz, sizə deməli, proton sayı, neytron sayı, bir də elektron sayı bunun metodlarıdır. Misal üçün, mən neytron sayı metod kimi çağırıram və bu proqramı çalışdıraq. Run vuraq bu proqrama. Run və proqram çalışır və 7 çıxır. Yəni, doğrudan da azotun 7 ədəd nəyi var? Neytron var. Artıq bizim, belə deyək də, element klasımız öz-özlüyündə işləyir. Çox da gözəl nəticələr verir. Amma bizə bu bəs deyil. Bizim məqsədimiz bu element klasının datalarından istifadə edib, yəni onun atributlarından istifadə edib, molekul klaslarını bəsləməkdir. İndi gəlin keçək molekul klaslarına. Molekul klasları necə işləyəcəklər? Düşək aşağı, ikinci bir klas təyin edək. Yenə də əvvəlki qayda ilə bildiyiniz kimi yazırıq ki, klas. Bu şəkildə molekul klas təyin edəcək. İndi burada bir problem var. Molekullar müxtəlifdir və hər bir molekul tipinə uyğun biz ayrı bir klas təyin eləməliyik. Mən burada ən sadə halda molekulları 3 tipə böldüm. Gəlin, bunu qısa şəkildə sizə də izah edeyim. Yəni, kimyadan baş çıxmayan bir adam belə başa düşə bilsin deyə.
Misal üçün bizdə belə molekullar var. Təbii ki, tək atomlar da var. Onları istisna edirəm mən bu dəqiqə. Misal üçün bizdə belə molekullar da var. Belə. Və bizdə misal üçün belə molekullar da var. H2, S2, O7. İndi burada bir şey fikir versəz görərsiniz ki, burada hidrogen var və indeksi var. Burada hidrogen də var, indeksi də var, oksigen var, onun da indeksi var. Burada hidrogen indeksi, kükürdün indeksi və oksigen indeksi. Yəni, sadə halda belə baxanda görə bilirsiniz ki, burada bir ədəd element atom var, burada iki element atom var və burada üç element atom var. Və burada fikir versəz görərsiniz ki, burada bir element olanda bir dənə indeksi var. Yəni, dolayısıyla bir element və bir indeksi var. Yəni, atributları artıq mən sizə göstərməyə çalışıram ki, misal üçün, birinci klasın atributu 2 dənə olacaq. Element və onun indeksi. İkinci klasın atributları 4 dənə olacaq. Element 1 onun indeksi, element 2 onun indeksi. Yəni, bunların hamısını klas almalıdır ki, iş görə bilsin. Yəni, işə başlaya bilsin. Və nəhayət növbəti klasımızın atributları təbii ki, element 1 onun indeksi, element 2 onun indeksi və element 3 onun indeksi. Təbii ki, burada, yəni təkrarlanan hissələri gözdən çıxarmaq üçün bir dənə super klas yaradıb, həmin super klasın altında 2 dənə deməli inherited class yarada bilərsiniz və bunu işinizə asanlaşdıra bilərsiniz. Yəni bu həmişə mümkündür. Sadəcə mən burada hələlik 3 fərqli class yaratmaq istəyirəm. Yəni 3 fərqli deyəndə məsəl üçün bu günlük video uzanmasın deyə 3-cünü çıxaq. 2 fərqli classdan işləyək. Gəlin indi bu HQ-ya uyğun gələn classımızı yaratmağa çalışaq. Bu necə eləyəcək? Bayaq dediyimiz kimi class yazdıq. İndi bu neçə atomludur? 1 atomludur. Yazdıq ki 1 atomlu 1 atomlu molekul. Bu bizim bir atomlu molekul klasımızdır. Açdıq mötərizəmizi. Bir atomlu molekul klasımızın içərisində yuxarıdakı klas qaydalarına uyğun olaraq, mən funksiya formasında yazdım. Klas formasında yazmalıyam bunu. Hələlik. Çünki bu klasdır. İndi burada yuxarıdakı qaydalara uyğun olaraq biz ilk öncə bunun atributlarını təyin etməliyik. Atributları təyin etmək üçün də yenə də yazırıq ki, def açar sözündən istifadə edirik. _init. _init, yəni initialization və initialization dediyimiz hissədə isə biz yazırıq bunun atributlarını. Baxın, burada nə var? Element 1 var və onun indeksi var. Məsələn, mən elementləri belə bu şəkildə göstərə bilərəm. Yəni, məsəl üçün, bu məndə nəyə uyğundur? Deməli, A, deməli, X-a. Yəni, A elementdir, X onun indeksidir. Məsəl üçün, bu nəyə uyğundur? Bu bizdə AX, BY-a uyğundur. Yəni, A onun kütləsi B onun nəyi? İndeksi. Belə, bu şəkildə. Misal üçün, mən burada yazacağım ki, A, belə deyək də, sadəlik üçün, gəlin belə yazaq, ayır A, görə icazə verir mi bunu yazmağa mənə? Yox, bunu vermədi mənə. Ayır element, yazaq belə element, bu şəkildə, bu elementin ayırını bura verəcəyik və bunda da, deməli, indeks. Yazaq ki, indeks. Məsələn, bu burada. İndi bunları klasın içərisində təyin edək. Yazaq ki, self nöqtə, ayır element, belə yazmışdıq deyəsən, element, ayır element bərabərdir buradakı ayır elementə, bu getdi və yenə də yazaq ki, self nöqtə, deməli, cüyü qoyduq, nöqtə, deməli, o bizi nə idi? İndeksi idi, indeksi də bərabər eləyək buradakı, deməli, indeksə. Məsələn, bunları da burada mənimsətdik. Yenə də bir problem var. Yenə də bunlar mənə hesablama məqsədinə lazım olduğu üçün mən bunları da integer olaraq qəbul etmək istəyirəm. Əslində, float olaraq da qəbul edə bilərik. Yəni, float olmaqları da yaxşı olar. Yəni, elə float eləyək. Çünki elementlərin bəzilərinin kütlələri floatdır. Amma biz onu yuxarı nəzərə almadıq. Elə mən sadəlik üçün integer yazıb. İndi real hesablamalarda siz nəzərə alın ki, elementlərin kütlələri kəsirləndi. Yəni, orada float verməyiniz daha məqsədə uyğundur. Və bu şəkildə bunu da integer olaraq mənimsətdik. İkisi də hazırdır, çox gözəl. Artıq indi bu klasın içərisində operasiyalar apara bilərik. İndi baxın, klas içərisində bu hələlik qalsın, yuxarıdakini silə bilərik. Bu klas içərisində deməli biz MR hesablaya bilərik. Yəni MR-i hesablamaq üçün ayrıca funksiya yarada bilərik ki, MR-i o hesablasın. Amma bunu burada da eləyə bilərik. Yəni bayaq biz necə neytronu öz daxili imkanlarından istifadə edərək tapdıq. Yəni kütlədən proton sayını çıxdıq, neytron qaldı. Bunu da burada daxili imkanlar hesabına eləyə bilərik. Bunu necə eləyəcək? Məsəl üçün yazacaq ki, self yenə də misal üçün, MR, yəni molekul kütləsi bərabərdir. Molekul kütləsi üçün nə olmalıdır? Deməli, birinci elementin indeksi həmin elementin kütləsinə vurulmalıdır. Yəni, ayrı element vurulmalıdır indeksə. Bu zaman biz klasın öz atributlarından istifadə etmək üçün self nöqtə
ayrı element yazırıq, yəni elementin kütləsini götürürük və həmin elementin kütləsini vururuq, deməli self.index-ə. Yəni ki, həmin elementi indeksinə vururuq. Və bu şəkildə biz bunu hazırlamış olduq. Və bu da oldu bizim artıq emerimiz. İndi gəlin görək bu klasın içərisində başqa metodları da yerləşdirə bilərikmi? Təbii ki, yerləşdirərik. Misal üçün, kütlə payı metodu deyilən bir metod olsun. İndi burada kütlə payı metodu işləməyəcək. Çünki bir atomlarda nəyin kütlə payını tapacaqsınız? Bu biraz məntiqsiz olur. Ona görə hələlik bu qalsın. Biz gəlin iki atomlarda bu kütlə payı metoduna keçək. İndi sadəlik üçün bu hissəni obşey kopyalayıram. Kopyaladıq və düşdük bura. Buradan yapışdıraq bunu burada. Deməli, bir atomluydu bu. Biz burada biri sildik. Yerinə yazdıq 2. Deməli, 2 atomlu molekul və buradan element, ayrı element 1, indeks, deməli 1 və virgülümüzü atdıq. Bunları kopyaladıq. Artıq bu klasın 2 yox, 4 dənə atributu olur. Çünki ayrı element 2 və indeks 2. Çünki baxın, burada aşağıda da biz dedik, AX, BY olduğu üçün bunu nəzərə almalıyıq. Və burada da bunları da kopyalayaq. Bu şəkildə olarmı? Olarmış. Enter və gözəl. Deməli, ayrı element burada yazaq 1, bərabərdir ayrı element 1-ə. Bu şəkildə indeks 1 də bərabərdir indeks, deməli, 1-ə. Bunları gördü. Və ayrı element 2 bərabərdir indeks, ayrı element 2-yə və indeks 2 də bərabərdir indeks. Deməli, 2-yə. Çox gözəl. İndi, burada emer bərabərdir. Artıq emerin də təbii ki, düsturu dəyişilir. Çünki bu düstur deyil. Emer nə idi? Deyirik ki, indeksləri kütlələrə vurub toplayırdıq. Bu zaman biz nə edə bilərik? Toplama əməliyyatı ilə vurma əməliyyatı bir-birinə mani olmadığı üçün Python-da birbaşa yaza bilərik ki, self, yəni bu klasın, deməli, element 1-nin, ayrı element 1-i, yəni birinci elementin kütləsini götürürsən, vurursan, self nöqtə ayrı element və indeks 1-ə, yəni öz indeksinə və bunun da üstünə gəlirsən, yenə də self yazırıq nöqtə ayrı element 2 vurulsun, deməli indeks 2. Məsələn, bunu vurur, toplayır, bu da olur bunun emeri. Çox gözəl, emeri də tapır və emeri özü də burada daha əla olan oldu ki, atribut kimi tapır, yəni ki, metod kimi tapmır. İndi bunun avantajını mən indi sizə göstərməyə çalışacağım ki, yəni niyə onun atribut kimi tapılmağı daha əhəmiyyətlidir. Gəlin başlayaq, aşağıdan bir funksiya təyin edək. Misal üçün, kütlə payı funksiyası. Yazaq ki, def kütlə payı omega dediyimiz ya da def omega yazaq, belə daha cazibədar olur. Omega, def omega. Omega yazdıq, self qoyduq. İndi bu omega nə deməkdir? Omega hər hansı bir elementin kütləsinin bütün molekulun kütləsinə nisbətidir. Misal üçün, deyək, gəlin burada aşağıda misal üzərinə baxaq. Misal üçün, H2O2-də hidrogenin kütlə payını istəyirəmsə, hidrogenin atom kütləsini onun sayına vurub ümumi kütləyə bölməliyəm. Yəni, H2-nin bir növ lordildə desək kütləsini H2O-nun kütləsinə bölməliyəm ki, bunu da faizlə ifadə edib tapım nəyi? Kütlə payını. Və burada yazırıq, bu bizə nə qaytarır? Əvvəlcə bunu müəyyənləşdirək, return. Baxın, burada bəzi mötərizələr olacaq. İndi mən sadəlik üçün başlamaq istəyirəm. Birinci olaraq, deməli, hansı elementin kütlə payının tapılmağından. Misal üçün, bu hansı elementin kütlə payı olsun? Tutaq ki, element 1-in kütlə payı olsun. Ona görə də mən burada omega element 1 yazıram. Niyə yazıram bunu? Çünki bilinsin ki, misal üçün, hansı elementin kütlə payı tapılır da, yəni birincinin mi kütlə payıdır, ikincinin mi kütlə payıdır. Əgər kütlə payı birincinindirsə, o zaman birinci olaraq biz mötərizə açırıq burada. Deməli, mötərizənin içərisində yazırıq self.element 1, ayrı element 1. Bu ayrı element 1 vurulur self nöqtə, deməli, indeks 1-ə, öz indeksindən vurulur və alınan hasil bölünür emerə. Baxın, emerin burada bu şəkildə olmağı, ona görə burada bir problem var deyəsən, burada mötərizə artıq qoymuşuq. Bəli, emerin bu şəkildə burada olmağı məni bir xeyli əziyyətdən xilas edəcək. Yəni, nə əziyyətlərdən xilas edir? Çünki emer bu klasın özünün içərisində olduğu üçün, yəni klasın atributu olduğu üçün artıq mən burada emerə bölmə əməliyyatı apara bilirəm. Çünki emer də mənim klasıma daxildir və atributdur, yəni funksiya kimi deyil. Və buradan da bu şəkildə bu mötərizəni də açdıq, bağladıq
Burada deyəsən emeli görmür. Biz de biz baxaq bu emerlə bağlı problem nədir? Unresolved reference emer. Burada emeli sən niyə görmürsən? Self emer bərabərdir. Bu emerdir də, yəni emer bərabərdir. Ayır self element 1, index 1 üstə gəl, ayır self element 2 vur, index 2. Hə, bu da problem buradadır. Vurulsun burada öz indeksinə, yəni ki, self nöqtə index 2. Əssalam, indi emeri tanımalısan, bir baxaq görə indi tanış olsunlar, yenə tanış olmadılar. Self nöqtə index 1, ayır element 2, self nöqtə index 2. Bəs yaxşı, self nöqtə emir. Yaxşı, burada mən bunu uzadacağım. Molekul, deməli, kütlə deyəcəm buna. Görüm, indi onu atributu kimi qəbul edir mi? Deməli, sorun orada deyil, sorun məndədir. Biz istəyirəm, bunu tamam unutduq biz. Deməli, biz onu təbii ki, emir kimi yazsaq, o gəlməyəcək bura. O, klasın emiridir. Ona görə də self nöqtə emir yazmalıyıq ki, onu oradan götürüb istifadə edə bilək. Və salam, gözəl. Aralıqda o yuxarıdakı indeksə bağlı səhvi düzəltmiş olduq. Problem yoxdur. Olur belə şeylər arada və biz davam edirik. Deməli, emirə böləndən sonra buradan bir kəsirli qiymət çıxır. Bu kəsirli qiymətdən də canımızı qurtarmaq üçün aldığımız cavabı 100-ə vururuq və bu da bizə emiri verir. Yəni, deməli, elementin kütləsinin indeksinə vurur və bunu emirə bölür. İndi bundan eyni şəkildə biz omega element 2 də yaza bilərik. Yəni, ikinci elementində bu şəkildə kütlə payını hesablaya bilərik. Bu nətər olacaq? Bu belə olacaq. Yəni ki, burada yazacaq ki, omega element 2, yəni bu artıq ikinci elementin kütlə payı olacaq. Burada artıq ikinci elementi götürəcək və indeks olaraq da onun indeksini götürəcək və yenə emirə bölüb, yenə yüzə vuracaq. Və sonra bu da molekul klasının içərisindəki məsələlər. İndi yəni molekul klasımı da bura import edeyim. Element klasım buradaydı. Buradan yazıram ki, from kimya modulu import. Gəlin elə birbaşa 2. Bir atomlu da var, 2 atomlu da var. Gəlin ikisini də çağıraq. Bir atomluğunu da çağıraq. Yenə də yazaq ki, from kimya modulu import 2 atomlu. İndi burada bir məsələ var. Baxın, yuxarıdakı ağ görünür. Yəni, canlı görünür. Aşağıdakilər solğun görünür. Bunu çox zaman elə başa düşürlər ki, kodda səhv olub. Yəni, ona görədir. Xeyr, ona görə deyil. Çünki siz bu üstə gəlsəz, görərsiniz ki, burada yazır ki, baxın, deyir ki, deməli, unused import statement. Yəni, import statement odur ki, yəni, import bəyanı daxil edilib, amma o import bəyanı istifadə olunmayıb. Yəni, istifadə olunmadığı üçün də bu şəkildə boz bir rəngdə görünür. İndi gəlin, biz bu import bəyanını istifadə edək. Baxın, ilk öncə gəlin bir element, bir molekulun bu, belə deyək də, tanıdaq bura. Yəni, nəyi izah eləmək istəyirəm? Baxın, bu bizim modulun içərisindəki molekullar, klaslardır. Yəni, bu klasları biz ona görə yaratdıq ki, müxtəlif molekulları bu proqrama başa sala bilim. Yəni, hər biri üçün ayrı-ayrı hesablama aparmayayım. Yəni, sadəlik üçün belə deyim. Misal üçün deyirəm, mənim əlimdə H2O, misal üçün deyirəm, NH3, misal üçün S2H, misal üçün 6, belə molekullar ola bilər. Yəni, bu molekulların hamısının ortaq xüsusiyyəti nədir? İki elementdən ibarət olmaqları. Deməli, mən bunların hamısını hansı klasa aid edə bilərəm? İki elementli, iki atomlu molekul klasına. İndi yazaq buradan, iki atomlu molekul. Bu nədir? İki atomlu molekuldur. Çünki biz bunu belə təyin etmişdik. Klasın atributlarını istəyəndə bizə nə istəyir? Bax, deyir ki, ayır element 1. Yəni, bu elementin mənə kütləsini verir. Mən bu elementin kütləsini ona özüm də verə bilərəm və ya o elementi tanıyıram axı hidrogendir. Hidrogen yazıb nöqtə qoyan kimi hidrogen klası, element klası, yəni bayaq yaratdığım obisi klas artıq bu klasa kütləni təqdim edir. Deyir ki, al deyir, sən kütləni bilməli deyilsən deyir, narahat olma, mən bütün kütlələri bilirəm, sənə hidrogenin kütləsi lazımsa al götür. Vəssalam, götürdük. Vergül. İndeksini təbii ki, oradan görürəm. Bu məlumat mənim gözümün qabağındadır. Bunun üçün əlavə bir köməyimə ehtiyac yoxdur. İkinci elementimiz oksigendir. Oksigen yazım nöqtə qoyan kimi, o da baxın, yuxarıdan oksigen obyektinin mənə kütləsini verir. Və oksigen yazdıq kütləsini də verdik buna və vergül. 10 indeksi yoxdur, indekslər olmayanda 1 yazılır. Və salam. Baxın, bu yazılışına mən H2O molekulunu bu proqrama, yəni yaratdığım modula, belə deyək də, klasa, ümumiyyətlə də, yəni mənim qurduğum bu sistemə
tanıtmış oldum. Artık benim sistemim bu molekülün ne olduğunu anlayır. Yani bunu etmeyin en kısa yolu hakikaten de klaslarla işlemek. Yani başka cür siz Python'a bu molekülün ne olduğunu, indekslediği, formül necedi bunu anlatıp bitirebilmeyeceksiniz. Yani en sade yolu bunun klastı. İndi bura fikir verək. Baxın, iki atomlu molekul yine yazırıq. Mötərizəsini açdıq. Yine məndən atributlarını istəyir. Element kimdir? Azotdur. Azotun işarəsini yazıb nöqtə qoyan kimi azotun kütləsini götürürəm, atıram ora. Getdik. İndeksindən də 1'dir. Onu verdik. Keçdik bu tərəfə. Hidrogendən söhbət gedir. Hidrogen yazdım. Nöqtə qoydum. Onu da kütləsini aldım. Və onun indeksindəki oradan görürəm. 3'dür. Və bunu da bura verdim. Artıq bu molekulu da bir obyekt kimi İki atomlu molekul klasından tanıtmış oldum. Ve yine de yazaq ki, iki atomlu molekul. Deməli, buradan açıq mötərizəmizi. Hansı elementi? Karbondur. Bizə karbon var mı? Var təbii ki. Karbonun kütləsini götürdüm. Buradan indeks 1. İndeksi olarak da S2'dir. 2 yazdıq. Yine vergül koyduk. Bu element kimdir? Hidrogendir. Hidrogen klasının içerisinde hidrogen kütləsini götürdük. Ve buradan da ki vergül koyduk ve hidrogenin de indeksi 6 idi. Bunu yazdık. Ve salam. Artık ben bu programa hem elementleri tanıtmış oldum, hem de bu elementlerden formalaşmış molekullar tanıtmış oldum. İndi sual verebilirsiniz ki, bu işkenceler neye lazımdır? Yani biz bunları niye eləyirik? Baxın, görün biz bunları niye eləyirik? Təsəvvür edin ki, belə bir tapışırıq var ki, su molekuluyla amoniak molekulunun kütlələrinin fərqini tapın. Yəni, misal üçün, su molekuluyla amoniak molekulunun kütlələrinin fərqini tapmaq lazımdırsa, bu zaman nə edirik? Yazırıq ki, print, çıxışa yazırıq, su molekulunu təqdim edirik. Baxın, H2 onu artıq görür. Su molekulunun neyini, bir dəqiqə, özür istəyirəm, aşağı keçək. Su molekulunun neyini çıxmalıyam, neyindən çıxmalıyam? Nöqtə, baxın, emir gəldi mi? Su molekulunun emiri, aha, çıxılsın, amoniak hansıdır? Bu da amoniak, bu da bunun neyi? Emiri. Su molekulunun amoniak molekullarının emirlərinin fərqini tap dedim və klasımızdan məlumatları alaraqdan çalışdırdıq. Error aldıq və bu errorun nə olduğunu mən əyyətən aldım. O şeyləri qoymuşam orada. Səhvən, onları mənə error kim verir? Bunlar bayaq gələk mən siləydim. Baxın, bunlar axı biz silməliyik. Çünki bu proqram özünə dəxili yoxdur. Başqa elə bir şey qalıb mı? Qalsa yenə error verəcək. Baxarıq. Yəni də run elətdirək bunu. Run və tatam tərtəmiz. Niyə belə oldu? Su molekulunun kütləsi 18-dir, amoniak molekulunun kütləsi 17-dir. Və deməli, 18-17 çıxanda cavab qalır 1. Və daha fantastik şeylər. Misal üçün, deyirsiniz ki, iki molekulda necə deyək, oksigenin kütlə payını müqayisə edək. Ya da ki, misal üçün, karbonun kütlə payını müqayisə edək. Misal üçün, bir dənə də CO2 tanıdım buna. Gəlin, belə yazaq. CO2 yazaq, bərabərdir. Yenə də iki atomlu molekuldur. Açırıq. Burada kimdir? Karbondur, nöqtə kütləsini götürür. Vergül, 1'dir indeksi. Bunu yazdıq. Vergül, sonra oksigen elementi. Nöqtə 10 da kütləsini götürür. Bu da bunun bu. Vəsəl. İndi deyirəm ki, gəl müqayisə edək, deyirəm, molekulların kütlələrini müqayisə edək. Deyək ki, baxın, bir də if şərti quraq. Deyək ki, if, əgər, misal üçün, CO2, C ya da C2H6, elə bundan başlayaq, C2H6 nöqtə emir, misal üçün, böyükdürsə, CO2 nöqtə emirdən, yəni C2H6-nın emiri CO2-nin emirindən böyükdürsə, şərt qoydum. O zaman print yazırsan ki, misal üçün, true, ya da ki, hansı da ağır olan CO2, bir baxım, birinci molekul daha ağırdır. Birinci molekul daha ağırdır. Belə bir şey yazdıq. Məsələn, və bu kodu run etdirdik. Baxın, proses bitdi və heç bir nəticə qayıtmadı. Görünür ki, C2H6-nın emiri CO2-nin emirini keçə bilmir. Yəni, tərsini də yoxlayaq. Təbii ki, if varsa, elif də var. Yazaq ki, elif, əgər, deməli, C2H6 nöqtə emir, yəni onun emiri kiçikdirsə, CO2 nöqtə emirdən və bu zamanda yazırıq ki, print
Deyirik ki, misal üçün, bu dəfə, mən yuxarı şərtimə baxım, ikinci molekul daha ağırdır. Misal üçün, belə yazacaq. İkinci molekul daha ağırdır. Məsələn, bunu da bu şəkildə yazdıq. İndi run vuraq bu koda və görək nə olur. Baxın, ikinci molekul daha ağırdır. Əgər siz bunların nə olduğunu görmək istəyirsinizsə, sadəcə printə bunların emirlərini yazıb çapa çıxara bilərsiniz. Və. Dahası. Kütlə payı demişdik. Yadımızdadır mı? İndi o kütlə payını da biz burada hesablatdıra bilərik. Misal üçün, baxın, deməli, biz hər hansı bir molekul üçün kütlə payını çapa çıxartmaq istəyəndə yazırıq ki, print, misal üçün, CO2-də, baxın, CO2 nöqtə, baxın, burada fikir verin, omega element 2, omega element 1. Yəni, element 1 burada nədir? Karbondur. Element 2 burada oksigendir. Misal üçün, element 1-in, yəni karbonun kütlə payını tapmaq istəyirəm. Deyirəm ki, tap, shift, control, F10. Və əssalam, 27 tam, 27, 27 və s. Sonra, təbii ki, siz bunu öz bildiyiniz əməliyyatlara sala bilərsiniz. Misal üçün, bunu yuvarlaqlaşdıra bilərsiniz. Yuvarlaqlaşdıra bilərsiniz. Misal üçün, bir başqa data tipindən başqa data tipinə keçirə bilərsiniz. Yəni, virgülləri yığışdırmaq adına və s. Misal üçün, bu şəkildə də işləmək olar. Baxın, təmiz 27 və deyir ki, ikinci molekul daha ağırdır. Yəni, kalkulator götürüb özünüzdə bunu ayrıca hesablaya bilərsiniz və bu şəkildə gözəl. Biz məqsədimizə çatdıq. Yəni, bizim məqsədimiz nə idi? Kimya modulunun ümumiyyətlə yaradılmasını, yəni ümumi mənzərəsini görmək, biz bunu gördük. Və əsas məsələyə bir dənə toxunmaq istəyirəm. Burada biz fikir verirsinizsə, yəni klasın özünə fikir verir, daha doğrusu modulun özünə fikir verirsinizsə, biz burada iki fərqli klas yaratdıq. Yəni, birinci klas element klası idi. Hansı ki, element klası fərdi elementləri, yəni kimyəvi elementləri toplayırdı, onların atributlarını özündə saxlayırdı və onlara tətbiq edə biləcəyimiz metodları özündə saxlayırdı. Bu element klası idi. Və bir də biz burada iki fərqli molekul tipi üçün molekul klasları təyin etdik. Baxın, bir atomlu molekul klası və iki atomlu molekul klasları təyin etdik. Və bu molekul klaslarının içərisinə daxili atribut yerləşdirdik. Baxın, bu daxili atribut çox vacib bir şeydir. Çünki bu atribut kənardan gəlmir. Bu atributu özü tapır və orada saxlayır. Və ikinci hissədə, misal üçün, iki atomlu molekulda isə biz həmin o daxili atributdan hesablamaq üçün istifadə etdik. Baxın, fikir verin, omeganı tapanda həmin daxili atributa bölmə əməliyyatı apardıq. Yəni, bütün bunlar klasın öz içində baş verir. Və burada daha başqa əgər funksiyalar yığacaqsınızsa, bütün hamısı toplanacaq bu klasın içərisində. Misal üçün, gəlin elə sadəliyi üçün bir dənə də buradan funksiya yaradaq. Misal üçün, indekslərinin cəmi funksiyası. Yazaq ki, def index cəm, yəni indekslərin cəmi. Açdıq, buradan selfimizi yazdıq, düşdük, return. İndekslərin cəmi nəyi qaytarar? Təbii ki, self nöqtə element index 1-lə toplayacaq self nöqtə index 2-ni. Məsələn, index 1-lə index 2-ni toplayacaq və beləcə də mənə indekslərin cəmini qaytarmış olacaq. Gəlin, bunu da playground-da işlədək, görək işləyirmi. Ondan sonra davam edək. Misal üçün, burada yazdıq ki, print. Yazdıq print. Misal üçün, S2H6 indekslərin cəmini istəyirəm. Deyirəm ki, S2H6 nöqtə, baxın, deməli, indeks cəm. Gördünüz mü? İndeks cəm, enter. Və artıq datıya əlavə heç bir məlumat ehtiyacı yoxdur. Niyə yoxdur? Çünki hamısını girişdə götürüb. Baxın, girişdə burada götürüb, elementi də tanıyır. Element haqqında bütün məlumatları da tanıyır. Shift, Control, F10 və budur. Orada 8 dənə müxtəlif atom var imiş, doğrudan da 6 üstə gəl 2, müxtəlif deyəndə, yəni 2 qrupdan olan atomlar var imiş, bu da eləyir 8. Və beləcə biz kimya modulumuzu yaratdıq, işlətdik. İndi gəlin biraz sonda tətbiqlərindən danışaq. Niyə bu əziyyət lazımdır? Birinci, hər bir müəllimin öz fənninə aid modulunun yastığının altında olması əla bir şeydir. Yəni, sabah siz hər hansı bir proqram yığanda, oyun yığanda və ya, misal üçün deyək, bot yığanda, bu cür bir bazanız varsa, ki, indi mən bu bazanı daha da genişləndirəcəm, özüm də saxlayacam bunu, çünki lazım olur. Bir də modulunuz varsa, yəni fənninizə aid modulunuz varsa,
Sonra siz fendinize ait müxtəlif hesablamalar aparanda bu modulun klaslarından və bu klaslara təyin etdiyiniz, yəni təhkim etdiyiniz obyektlərdən istifadə edib işinizi daha sürətlə həll edə bilirsiniz. Ümumiyyətlə, klas və superklas, həmçinin obyekt, bunları öyrənmək obyekt yönümlü proqramlaşdırma dillərinin avantajlarından istifadə etmək deməkdir. Yəni, bunlar sırf obyekt yönümlü proqramlaşdırma dillərində var. Məsəl üçün, Python'da var. Python bunlara çox özdə geniş yer ayırır. Və bunlar Python üçün sizin işinizi Python baxımından çox da səmərəli hala gətirir. Belə, sözü çox uzatmayaq. Bu da bizim gözəl bir nümunəmiz idi. Burada videonu saxlayaq. Əlavə nəsə suallarınız olsa, yəni nəsə yaradıcı yanaşmalar olsa videonun aşağı hissəsi var. Orada yaza bilərsiniz və ya yenə də təlimdə bu barədə sual verə bilərsiniz. Biz bu məsələləri aydınlaşdırarıq. Bu proqramların kodlarını hər zaman olduğu kimi GitHub hesabıma yükləyirəm. Oradan mənim GitHub hesabıma keçib onları oradan götürə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.